Güclü küləklə hava şəraiti ilə əlaqədar Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə 3 çağırış daxil olub. Təcili tibbi yardım briqadaları dərhal hadisə yerlərinə cəlb ediliblər. Xəsarət alan 3 nəfər müvafiq tibb müəssisələrinə təxliyə olunublar. Sabunçu tibb mərkəzinə təxliyə olunan 1974-cü il təvəllüdlü şəxs zəruri tibb xidmətləri göstərildikdən sonra ambulatoriya müalicə üçün evə buraxılıb. 1980-ci il təvəllüdlü şəxs əməliyyat alınıb, hazırda vəziyyəti ağır qiymətləndirilir. Xəsarət alan 1967-ci il təvəllüdlü şəxs isə istəyi ilə özəl tibb müəssisəsinə təhvil olunur.